Dövrün ən aktual sağlıq problemlərindən biri də piylənmədir. Piylənmə bədəndə sağlamlığa xələl gətirərək artıq yağ yığılması olaraq təyin olunur. Diabetdən ürək xəstəliklərinə, sonsuzluqdan xərçəngə qədər olan bir çox xəstəliyə səbəb olan, eyni zamanda müalicə edilə bilən bir xəstəlikdir. Diyetoloq Aysel Əhmədova STV Xəbər açıqlamasında bildirir ki, piylənmə daxili və xarici faktorlar nəticəsində meydana gəlir. Həddindən artıq və ya yanlış qidalanma vərdişləri, oturaq həyat, genetik ötürülmə və hormonal faktorlar artıq çəkiyə səbəb olur. Bəs piylənmə hansı yaş qruplarında özünü göstərir? Son illərdə piylənmə ümumi olaraq bütün yaş qruplarında özünü göstərir. Buna səbəb bir sıra faktorlardır. Əsasən xarici faktorlardır, yəni egzogen faktorlardır ki, bu da həyatımızda yeni sadə karbohidrat tərkibli qidaların aşırı miqdarda olması, bu şirniyyatlar, un məmulatları, energetik içkilər, dadlandırıcılar, bu xarici faktorların təsiri nəticəsindədir. Bir də var daxili faktorların təsiri, bir sıra xəstəliklərdən yarana bilər. Pozulmuş psixoloji faktorlar piylənmənin əsas səbəblərindən biri ola bilər. Stres, yuxumuzun normal olmaması və s. Həkimin sözlərinə görə valideynlər məktəb yaşlı uşaqlara el dili ilə desək abur-cubur, paketlənmiş fast food qidalar verirlər. Bu isə öz növbəsində uşaqların daxili sağlamlığına, zehni inkişafına mənfi təsir eləyir. Araşdırmalara görə xüsusilə burgerlərdə istifadə olunan ət məhsullarının, qurudulmuş kartof dilimləri, qovrulan çərəzlərin, alkoqol, tütün kimi məhsulların asılılıq yaratdığı bildirilir. Tədqiqatçılar ultra emal olunmuş qidaların birləşmələrinin beyin sistemini poza biləcəyini bildirir. Ultra emal olunmuş qidaların ürək xəstəlikləri, yüksək təzyiq, xərçəng, depressiya və diabetə səbəb olduğu da aşkarlanıb. Ümumiyyətlə, bütün paketli qidalar, abur-cuburlar qeyd etdiniz. Bunlar hər biri aşırı miqdarda qəbul edildiyində bizim insulin hormonumuzun yüksəlməsinə səbəb olur. Və insulin hormonu aşırı miqdarda insulini tətikləyən bu kimi faktorlar müəyyən bir vaxtdan sonra əgər biz kənardan bu kimi yeməkləri qəbul edirsə, bir müddətdən sonra artıq bizim bədənimiz bunları qəbul etməyə başlayır. Çünki insulin hormonunun yüksəkliyi nəticəsində. Və ona görə də valideynlər də fərqinə vararaq, yəni bu kimi qidaların uşaqların piylənməsinin əsas səbəbi olduğunu və eyni zamanda hətta piylənmə olmasa belə daxili olaraq hormonal pozulmalarına səbəb ola bilər. Ona görə abur-cuburları uşaqlardan kənarlaşdırmaq və əsasən əgər uşaq doğrudan da abur-cubura meyillidirsə və uşağa bunun fərqinə vardıraraq, dərk etdirərək nə üçün sən bunu yeməməlisən və sən bunu yedikdə sənə nə ola bilər, bunu başa salmaq lazımdır. Mütəxəssislər bildirirlər ki, uşaqlara bu qidaların zərərlərini başa salmaq çətin olsa da, maraqlı oyunlar və vasitələrlə uşağı istədiyi məhsulun alınması fikrindən yayındırmaq olar. Bu da ki, söz yoxdur ki, valideynin üzərinə düşən ən böyük işdir. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.